Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan Regional Qrupundan Kanal 13-ə verilən məlumata görə, Şirvan Şəhər Polis Şöbəsində şəhər ərazisində yerləşən yataqxanaların birində Teymur adlı şəxsin ailə üzvlərinə, eləcə də yataqxana sakinlərinə qarşı uca səslə nalayiq ifadələr səsləndirməsi, həmçinin özünə və vətəndaşlara əlində olan bıçaqla xəsarət yetirmək istəməsi barədə məlumat daxil olub. Daxil olmuş məlumatlarla əlaqədar qeyd olunan ünvana gedən şöbə əməkdaşları, ictimai qaydanı kobud şəkildə pozan şəhər sakini əvvəllər məhkum olunmuş Teymur Əliyevi nizam intizama dəvət edərək əlində olan bıçaqları təhvil verməyə çağırıb. Lakin sonuncu edilən xəbərdarlıqlara baxmayaraq qaydaları pozmağa və ətrafda olan şəxslərə qarşı hədələrini davam etdirib. Bu zaman polis əməkdaşları tərəfindən onun bu əməlinin qarşısı alınıb və polis şöbəsinə gətirilib. Həmçinin saxlanılan zaman ondan 2 ədəd bıçaq götürülüb. Dindirilmə zamanı Teymur Əliyev etdiyi əməli spirtli içkinin təsiri altında etdiyini və səmimi peşman olduğunu bildirib. Faktla bağlı Şirvan Şəhər Polis Şöbəsində cinayət işi açılıb, saxlanılan şəxs barəsində həbs qəti imkan tədbiri seçilib deyə mətbuat xidmətindən bildirilib. Keçən gün etdiyim çəkəlini əhaliyyətə verib, hamdan ilək alıq istəyəm. Sərxoş halda biraz belə deyilə, yəni hamı güzəl məhvəl şüa sərxoş halda ağıl başda olmayan səhvlər yol verib, yəni kovusuna dəymişəm. İctimai yerdə biraz belə deyilə, kovud səslərlə nəlaq sövüşlər işləymişəm. Kimlərlə məsəl məsəlcəyəm ağırlaşmışam. Etdiyim şərflərimə hamısına peşmanım, kimlərə söylemişəm, hamısına bir yoxaqlar istəyirəm.